Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 11-i saat 17:00-dan başlayarak Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basar Keçər rayonunun Zod istiqamətində yerleşen ateş mövqelerinden Azərbaycan ordusunun şərti sərhədin bu istiqamətdəki mövqelerini G-30 toplarından istifadə etməklə ateşe tutur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun bölmeleri tərəfindən adekvat cavab tədbirləri görülür.